وإلى روح المرحومين المغفورين مبارك سورة إياك نعبد Vətən müharibəsi qəhrəmanı, şəhid Həsənquliyev Nicat Aydınoğlunun şəhidlik zirvəsinə ucalmasından 3 il keçir. Deyə bilirik ki, biz həqiqətən də izbati cəhətdən bölünsək də... Döyüşlər başlamamışdan bir müddət əvvəl ailəsi ilə birlikdə görüşə gəlir. Anacan. Bayraqların belə dalğalanması bizim həmimizə fərəh durur verir ki, bu xalqımızın bir simvol olaraq, bax bu bayraqlar bir simvol olaraq ən böyük önəmdir. Səhərlərlə başlamaq hər birisi cənab başımız adından salamlayıram, öz adından salamlayıram. Cənab başımız adından başsağlığı verirəm. Dövlətin apardığı siyasəti, onun uğuru bu gün, bu məclisdə, bu tip yerlərdə özün qəşək görsədir. Başda Ali Başkomandanımız olmaqla birinci əsgər, ölkə prezidenti, arxasında da gedən bax bu cavan oğullar. Yanında ona təsəlli vermək, onun ailəsinə təsəlli verməyə gələn bütün insanlara, özümlədən şəhid analarına şəhid. Xatirələri daim əbədi qəlbimizdə yaşayan əziz şəhidlərimizin ikisini yad etdik. Kollektiv hesabına qoyduğu abidənin önündə biz gözəl balalarımızdan orada o tədbirləri keçiririk və eyni zamanda 30 nömrəli məktəblə də əməkdaşlıq edirik. Mən doğrudan da Sədi müəllim sizin bu məktəbə kollektivlə sizlərə təşəkkür edirəm. Bütün qatlarımızı həm ad günlərində, həm dəfin günlərində tamamilə həmişə qohumlar, dostlar. Amma indi... Bunlar gör neçə analar hər gün ağladı, başına qapqara örtük bağladı, o şəhid oğluna yasda saxladı, heç unudarsız analar. Buyur şəhidim, məqamın da cənnətdir, rahat uyu balam da vətənə əmanətdir, əmanətdir adın da dillərdə əzbər kimi. Sənin yaşa, atasın gözləri kədərlə ağlar, günəş örtərək, o ilil dəyərək, çox şey unudular. Dəngərlərin yelpiklənən yarpağı, Azərbaycan bayrağı. Gəzib dolaşdığım çəmənə düzə, mənə torpağı verməmək üçün düşmən gülləsilə vuruldu şəhid. Vətən uğrunda Cəbrayılın övladı da vətənimizə. Tarixlərin şahididir mənim bu ağ gerçək və əvəz olunmaz xidmətləri olmuşdu. Həsən içində mənfur düşmən işğalı nəticəsi istəyirmişsiniz.